canlı yayım dondu değerli vətənlər. Yeniden canlı yayım gelirik. Efiri müdaxilə elədilər. Efir getdi, efiri vurdular. Təbii ki, Əliyev hakimiyyəti qorxu içindədir. Efiri bəyənin, paylaşın dostlar. Efir niyə vuruldu? Efri müdaxilə edirlər, vurdular Efri. Görürsünüz, hakimiyyət bu qədər qorxur. Şərəfsiz İlham Əliyev bu qədər qorxur, dəyərli vətənlər. Şərəfsiz İlham Əliyev bu qədər qorxur. Efri dərhal paylaşın, dərhal paylaşın. Dərhal paylaşın Efri. Gördünüz necə qorxurlar, qorxdular hakimiyyət. Efri vurdular. Görürsünüz, hakimiyyətin Manaf Cəlizadə qorxusu var. İt kimi qorxurlar məndən, it. Hətta məndə olan məlumata görə dəyərlən vətənlər, 4 nəfər killer məni hal-hazırda Berin şəhərində axtarır. Və görürsünüz dəyərlən vətənlər, Efri dərhal vurmağa çalışırlar. Həm məndən bu qədər mi qorxursunuz İlham Əliyev hakimiyyəti? Bu qədər mi qorxuluyam sizin üçün? Efri dərhal vurursunuz. Görürsünüz, hakimiyyətin diktator TV qorxusu. Görürsünüz mü, dəyərlən vətənlər? İt kimi qorxurlar. Diktator İlham Əliyev it kimi qorxur. Şərəfsiz İlham Əliyev. Baxın, Mehriban Əliyeva, baxın, dəyərlən vətənlər. Görürsünüz, bugün mənim ayaqlarımın altındasan sən. BMT binasının qarşısında Mehriban Əliyeva, Gorbacor Heydər Əliyev və İlham Əliyev şərəfsiz. Görürsünüz, dəyərli. Dərhal, dərhal növbəti çıxış gəlir. Efri bəyənin paylaşın. Vururlar Efri. Efri vururlar, mən şey eləyirəm. Görürsünüz, canlı açacağım. 10 dənə Efri vurun, onunda da canlı açacağım. Siz mənim səsimi boğa bilməyəcəksiniz. Yeri gəlmişdən jurnalist, beynəlxalq jurnalist hal-hazırda kənardan izləyir dəyərli vətənlər. Hal-hazırda kənardan izləyir beynəlxalq, İsveçrəli beynəlxalq jurnalist izləyirlər dəyərli vətənlər. İki dənə, bax gördüyünüz, beynəlxalq dərəcəli dünyada tanınmış jurnalist izləyir. Efri paylaşın, paylaşın Efri, qoymayın. Gördünüz necə müdaxilə elədilər Efrə? Hakimiyyət it kimi qorxur. Niyə? Çünki bugün bizim səsimiz Birləşmiş Millətlər Təşkilatının qarşısından gəlir. Birləşmiş Millətlər Təşkilatının qarşısında Mehriban Əliyeva bugün ayaqları altındadır. Repressiyalarını davam etdirməsidir. Sokaris Terror Organization. Gedənlərin sözlərinə təkrar etmək istəmir. In Switzerland have 200 Sokar. Çox gözəl. Məlumdur ki, son vaxtlar Avropaya gələn macir kimi sığınan Swiss must boycott Sokar. İbrahimov, Avropa insan hakları. Sokar is terror organization. Almanya dövləti. Görün dəyərlən vətənlər. Müdafiə departamentinin onların yuxarıda adlarını sadaladığım İlham Əliyev is terrorist. Sayaraq onları geri Azərbaycana deportasiya etmişdir. Bundan sonra isə diktator Əliyev hakimiyyəti xas olan ənənəvi metodlar olanı narkotik maddəsi ilə şərləyərək 5 il, 7 il, 3 il həbs etmişdir. Bir zamanlar Avropa Parlamentində də öz təsdiqini tapmış qara kürü diplomatiyası bir daha öz təsdiqini tapır. Hətta mən daha illər gedərək Almanya və Avropanın digər ölkələrində diktator Əliyev hakimiyyətinin neft-qaz diplomatiyasına ya da Sokarın korrupsiyasına bulaşmasına əminəm. Çünki həyatı təhlükəsi olan bir Azərbaycan fəal Avropaya mühacirət edir və heç bir səbəb və heç bir şans tanımadan Azərbaycana geri göndərilir, həbs edilir. Bugün mənim də burada etiraz etmə
Efri paylaşın dostlar, paylaşın. Benim ve ailemin de hayatı tehlike altında ve ben buradan bunları demekle bütün dünyaya, Avrupa insan haklarına ve muhacirette olan olduğum İsveçre Migrasiya İdaresine öz haklı sesimi çatdırmak istəyirəm ki, sabah o biri gün mən də yuxarıda adları sadaldığım şəxslər kimi deportasiya etsələr, məni də eyni onların aqibəti gözləyir. Mənim isə bu anları yaşamağa bunu mən dəyiş. Əminəm ki, geri dönərsəm həmin şərlənərək həbsə atılacağım və bir daha bəyan edirəm ki, belə bir hal baş verərsə, mühacirdə olduğum ölkənin Migrasiya Departamenti birbaşa məsuliyyət daşıyır. I don't know. Rədd olsun, ailə hakimiyyəti yaşasın Azərbaycan xalqı. Təşəkkürlər Sabir bəy, izlədiniz. Mən ümid edirəm ki, artıq bir... nə deyirlər ona? Şuar səsləndirir. Bəli, şuarlara keçmək lazımdır. İngilis dilində şuarlar, Süleyman bəy. İngilis dilində şuar səsləndirir. Bəli. İngilis dilində şuar səsləndirmək. Danış, danış. Bəncə mikrofonla. Bir dənə gözlə, İngilis dilində şuar səsləndirir. Azərbaycanlılar, mən jurnalist. Mən deyim, hamı təkrar arasın. Bəli, dəyərli vətənlər, artıq şuar səsləndirməyən vaxtıdır. Çünki bura BMT-dir, United Nations, Birləşmiş Millətlər Təşkilatının önündür. Buradan biz diktator Əliyev rejimini tanıtırmalıyıq. Deməli, başlayaq şuarlarımıza. Aliyev is diktator. Hamı təşkilatın. Aliyev is diktator. Meyman. Aliyev is diktator. Aliyev is terörist. Sokar is terror organization. Aliyev is terörist. İlham Aliyev terörist. İlham Aliyev diktator. İlham Aliyev terörist. Aliyev family is terrorist family. Aliyev rejim terörist rejim. Aliyev rejim diktator rejim. Aliyev rejim diktator rejim. Viva demokrasi. Demokrasi! Viva demokrasi! Viva demokrasi! No diktator! No diktator! Stop diktator! Stop diktator! Stop Aliyev! Stop Aliyev! Stop Aliyev rejim! Stop Aliyev rejim! Diktator Aliyev terörist! Diktator Aliyev terörist! Sokar terörist! Sokar diktator! Stop diktator! Aliyev is terörist! İlham Aliyev terörist! İlham Aliyev diktator! Go out diktator! Go out terörist! Go out Aliyev! Aliyev is terörist! Viva demokrasi! Viva demokrasi! Viva demokrasi! Freedom for Azerbaijan! Freedom for Azerbaijan! Viva demokrasi! Aliyev is terörist! Aliyev is diktator! Bəli, dəyərli vətənlər, biz burada bazardığımız qədər gördünüz. Bir daha göstərim, dəyərli vətənlər, bura Birləşmiş Millətlər Təşkilatının önüdür. Terörist,
təşkilat olduğu barədə bloger Mala Hüseynzadə fikirlərini bildirdi. Mala bəy, xahiş edirəm, niyə buradasınız, nə istəyirsiniz, niyə gəlmisiniz? Süleyman bəy, mikrofonla deməli bura dünyanın ən möhtəbər bir yerdir bildiyin kimi. Burada dünyanın belə deyim, bütün beynəlxalq təşkilatda hər il, ildə bir neçə dəfə burada tədbirlər keçirilir və dünyanın müxtəlif ölkələrində və həmin ölkələrdə baş verən özbaşınalıqlar, xalqa qarşı olan haqsızlıqlar, insanlar məhz bu binanın qarşısında gəlib öz fikirlərini çatdırırlar. Bizim də təbii ki, burada bir məqsədimiz var. Məqsədimiz bu gün burada diktator Əliyev rejimini tanıtırmaqdır. Sayımız baxmayaraq ki, azdır, amma az olmamıza baxmayaraq bu gün bəli, əsas burada say önəmli deyil. Əsas önəmli olan bizim iradəmizdir. Bizim bura gəlməyimizdir. Baxın, görün, diktator Əliyev ailəsinin şəkilləri ayaqlar altında. Önəmli olan budur. Bunu eləmək lazımdır. Baxmayaraq ki, İsveçrədə yüzlərlə, minlərlə İlham Əliyevin əlindən qaçmış siyasi mühacir var. Və çox təəssüflər olsun ki, bugün biz onları burada görmürük. Çünki Əliyev, diktator Əliyev onları da Avropada qorxu içinə salıbdır. Amma biz qorxmuruq, biz Əliyevdən qorxmuruq. Mən həmişə mübarizə aparmışam, bugün də mübarizə aparacağım Əliyev rejiminə qarşı. Mən bu yola çıxanda zaten öz ölümümü gözümün önünə almışam. Əliyev rejimindən sonuna qədər mübarizə aparacağım. Çünki bu diktator rejim mənim düşmənimdir. Düşmənə sona qədər, ölənə qədər mübarizə aparmaq lazımdır. Mən buradan Əliyev rejiminə qarşı Azərbaycanda da bəzi insanlar mübarizə aparır. Onlara səslənirəm ki, qorxmaq lazım deyil. Qorxmaq lazım deyil. Nə qədər ki, bu bandit rejim, bu quldur terörist rejim bugün xalqa qarşı bu qədər zülüm verir. Səsimizi çıxarmalıyıq. Yetər artıq bir 30 ildir bir ailə hakimiyyətinin əlində bu xalq əsir olubdur. Yazıqlar olsun ki, bu rejimə qulluq eləyənlər, bu rejimi tərifləyənlər, bu rejimin arxasında gedən insanlara yazıqlar olsun, yazıqlar olsun, ar olsun, ar olsun o insanlara ki, İlham Əliyev rejimini dəstəkləyir. İlham Əliyev rejimini dəstəkləmək üçün gərək sən insaniyyətdən uzaq bir nə bilim, bir iki ayaqlı bir canlı olasan, Əliyev rejimini dəstəkləmək üçün gərək sən, nə bilim, nə olasan ki, sən Əliyev rejimini dəstəkləmək üçün gərək sən özün də İlham Əliyev kimi bir terörist olasan, oğru olasan, bandit olasan. Buradan hər kəsə baxın, qorxmuram, baxmayaraq ki, burada gəldilər, hücum elədilər mənə qarşı, ailəmə qarşı, nə bilim, da eləmədiklərini buraxmadılar, mən bütün bunlara baxmayaraq mən yenə də meydandayam. Ölənə qədər meydandayam, hər zaman meydandayam və inşallah Allah bu ömrü mənə bəxş elədiyi müddətdə hər zaman Əliyev rejiminə qarşı sonsuz mübarizəmi aparacam və fəxrlə, bütün cəsarətimlə, bütün varlığımla hər zaman bu mənim bu düşmən, mənim bilirsiniz, mən həmişə demişəm, mənim bir düşmənim var, o da ki, İlham Əliyev rejimidir. Mənim başqa düşmənim yoxdur. Mənim düşmənim İlham Əliyevdir. Ən birinci düşmənim İlham Əliyevdir. Və bu bütün Azərbaycan xalqı mənim kimi düşünməlidir ki, bizim bir düşmənimiz var, o da İlham Əliyevdir. İlham Əliyev diktatordur. İlham Əliyev killerdir. İlham Əliyev insanlığın düşmənidir. İlham Əliyev qatildir, oğrudur. Azərbaycan xalqına qarşı genosid eləyən, terror eləyən, soyqırım aparan, Azərbaycan xalqının gəncliyini məhv eləyən, gələcəyini məhv eləyən, təhsilini, elmini, səhiyyəsini məhv eləyən bir mundar bir məxluqdur. Bu mundar məxluğa qarşı biz mikrobsa, mikrobu nə etmək lazımdır? Əzmək lazımdır, tapdalayıb keçmək lazımdır. Qorxmadan, çəkinmədən. Rəsulzadə bizə bu ölkəni ona görə vermədi ki, hansısa bir bandit ailə gəlib bu ölkənin üstündə at oynatmalıdır. Rəsulzadənin bugün sümükləri sızıldayır. Rəsulzadə bugün bu günləri görsəydi, əminəm ki, başqa cür hərəkət eləyərdi. Amma biz o kişinin bizə ərməğan elədiyi bu torpaqları izin vermişik ki, hansısa bir terörist, keçmişi, mənbəyi məlum olmayan bir ailə bugün gəlib bizim doğma vətənimizdə at oynatsınlar, oğruq eləsinlər, terör törətsinlər, banditizm eləsinlər Əliyev rejimi. Ona görə hər kəsə bir daha səslənəm. Bugün biz İsveçrədə olmağımıza baxmayaraq, biz buradayıqsa, meydandayıqsa, siz də meydanda olmalısınız.
Aliyev rejiminə qarşı hamılıqla, bu terror rejiminə qarşı hamılıqla mübarizə aparmalıyıq. Buyurun Süleyman bəy. Başqa kim çıxış eləmək istəyir, gəlsin çıxış eləsin. Doğin. Görün, baxın, dəyərli vətəndaşlar, səsimiz az olmasına baxmayaraq biz yenə buradayıq. Biz Dəyərli vətəndaşlar, dəyərli azərbaycanlılar, dəyərli media. Azərbaycanda where from? Azad media deyilən origin. Origin Armenian Kurd. Azərbaycan insan haqlarını qorumaq speaking Turkish. Biliyorsun. Sektorunda doğdu. May I Turkish. Sorry. Siz hangi kanalda? Sizden röportaj alabilir miyim? Buyurun. Buyurun. Kendinizi tanıtın, konuşun. After you. No. After you. Interview. İkinci gazetelerinin ve diğerlerinin tete babalarımızın bize koyup ettiği medya, jurnalistika, azat söz ve insan hakları. Merhaba, ben Demir Sönmez. Bugün Plastenasyon'da Azerbaycanlı arkadaşlarımız, Azerbaycanlı arkadaşlar diktatör Aliyev'e karşı bir gösteri düzenlediler. Onları bu cesur hareketlerinden dolayı kutluyorum. Her yerde olduğu gibi, bütün dünyada olduğu gibi önemli olan halkların tepkisidir, halkların iradesidir. Bugün Birleşmiş Milletler Meydanı'nda Azerbaycanlı dostlarımız bu iradeyi ortaya koydular. Onları kutluyorum. Evet, Aliyev diktatördür. Evet, Aliyev Azeri halkının düşmanıdır. Evet, Aliyev Kafkas halklarının da düşmanıdır. Yüzyıllardır o topraklarda Ermeniler, Azeriler ve diğer halklar kardeş içinde yaşıyorlardı. Ama iki diktatör bu bölgeyi kan gölüne çevirmeye başladı. Bunlardan bir tanesi Aliyev'dir, diğeri de Erdoğan'dır. Onlar ikisi de kandan besleniyor. Onlar ikisi de iki halkı sırtından bir kene gibi yapışmışlar. Onların diktatörlüğü ortadan kaldırılmadıkça ne Azerbaycan halkı, ne Türkiye halkı, ne Kürt halkı, ne de Ermenistan halkı özgür olamayacaktır. Özgür olamayacaktır. Onların mücadelesi bu diktatör rejime karşıdır. Bu diktatörlere karşıdır. Buradaki arkadaşları tekrar kutluyorum. Başarılar diliyorum. Teşekkür ederim size. Çok teşekkür ederim. Evet. Bu her iki ülke böyle konuşalım. Her iki ülke bugün bizi düşmana, her iki diktatör bugün düşmana çevirdi. Mesela Kafkaz'da biz her zaman barış içinde yaşardık. Bu iki diktatör, mesela Aliyev 30 yıldır savaş yapıyor, Ermenileri ne bileyim öldürür, Azerbaycanlıları öldürür. Yani insanın məqsədi ancaq sahte düşmançılığı yaratıp, evet, halkları birbirine düşman yapmak. Evet. Gençliği mahvetmek. Evet, bakın. Evet. Maalesef 2. Karabağ Savaşı'nda bu savaşta tabii Türkiye'nin ve Aliyev'in iş tutması sonucunda çıkmıştır. Tabii. Her iki taraftan binlerce genç ölmüştür. Binlerce anne ana ağlamıştır. Analar bir daha ağlamasın. Halklar kardeş içinde yaşasınlar. Dediğimiz gibi yüzyıllardır Ermeni halkı, Azeri halkı, Kafkas halkları, Kürtler, Türkler birlik içinde yaşıyorlardı, kardeşçe yaşıyorlardı. Bu kardeşliği bozan, bu kardeşler arasında savaşa yol açan iki diktatörün kişisel çıkarlarıdır. İki diktatörün kendi iktidarlarını sürdürmek kavgasıdır. Başka bir şey değildir. Burada ölen, burada acı çeken halklardır. Ermeni halkıdır. Burada acı çeken Azeri halkıdır. Burada acı çeken Kürt halkıdır, Türk halkıdır. Bu halkların gerçek düşmanları Aliyev ve Erdoğan'dır.
bu Erdoğan ve Aliyev gitmedikçe bu topraklarda huzur olmayacaktı. Evet, bu topraklarda huzurun, barışın ve kardeşliğin yeşermesi ancak bu halkların birlik içinde kardeşçe yaşamasından ve bu diktatörlere karşı mücadelesinden geçer. Evet. Hepinizi kutluyorum arkadaşlar. Ne zaman ki bu diktatörler bu ülkelerin başında olacak, her zaman bak böyle düşmanlık olacak, kan olacak, savaş olacak. Evet, her zaman. Evet. 30 yıldır Aliyev, 24 yıldır da, 23-24 yıldır da Erdoğan kendi gibi yakışmışlar ve bunlar bu ülkenin bütün mal varlıklarına, bütün zenginliklerine el koyuyorlar. Halk da fakirliği içinde, evet. Halk da yoksulluk ve fakirlik içinde. Teşekkür ederim. Teşekkür ederim. Teşekkür ederim. Değerli vatandaşlar, İsveçre'de yaşayan belediyem, jurnalisti, İsveçre'de kifayet kadar tanınmış bir jurnalisttir. Ermeni ve Azerbaycanlıları demeli değerli vatandaşlar. Bəli, çok doğru dedi. Ne kadar ki İlham Əliyev, Erdoğan bu ölkələrin başındadır. Her zaman düşmənçilik olacak, qan olacak. Bu insanlar bilirsiniz, insanlarımız anlamalıdır ki, İlham Əliyev olduğu müddətdə həmişə qan töküləcək, müharibə olacak. Türk xalqı anlamalıdır ki, Erdoğan nə qədər bu hakimiyyətin başındadır, her zaman qan töküləcək. Bunu anlamaq lazımdır. Want you interview? I will say two words. Aha, two, okay. Yes, please. Yes, hello. Who are you and where from and talking, please? My name is Ani and I come from Armenia, living in Switzerland since 20 years already. I decided to come and join our brothers and sisters here in Geneva for their fight against dictatorship and for their fight for justice. We are Armenians, we are also for justice and we are especially for peace. And all wars between these two countries must stop. We are neighbors, we live in the same region, we have to be in peace and we have to share the same justice. So I come with my sisters and brothers here and I say with them, I join their fight and I say stop to Aliyev dictatorship and stop. All dictatorship, all dictatorship, all kinds of dictatorship, on freedom for in the world, on democracy, exactly. Exactly. Yeah. And we must fight for peace, and we must fight for justice. This is my message. Thank you for everything that you do here today and in every day, daily life. I know that you are in Switzerland, you are fighting, and know that as Armenian, I'm with you and I support you. Thank you. Thank you so much, Mrs. Anya. And bəli, değerli vətənlər, xanım Anya 20 ildir İsveçrədə yaşayır və əslən erməni olmasına baxmayaraq, çıxışında dedi ki, bir erməni olaraq mən sülh istəyirəm, hər zaman sülh istəyirəm. Bu iki ölkənin, Ermənistan və Azərbaycanın sülh içində müharibə olmadan yaşamasını istəyirəm və özü də bildirdi ki, mən burdan hər kəs bunu eləməli ki, biz sülh üçün mübarizə aparmalıyıq, sülh üçün savaşmalıyıq, bir-birimizin qanını tökməməliyik. Nə qədər ki İlham Əliyev hakimiyyətdədir, nə qədər ki bu diktatorluq var, hər zaman baxın belə sülhdən söhbət gedə bilməz. Mən yeri gəlmişsən təşəkkür edirəm, həqiqətən çox gözəl çıxış elədi. Bəli, insanlar anlamalıdır ki, artıq biz mehriban yaşamalıyıq. İstər Ermənistan, Azərbaycan, biz sülh içində yaşamalıyıq, biz dostluq içində yaşamalıyıq. Amma İlham Əliyev buna imkan verməyib, verməyəcək. Buyurun, Nizam bəyin çıxışını izləyək. Baxın, ayaqlar altındadır. Uca Amon, Amon Heydər Əliyev, bizim ən böyük düşmənimiz Heydər Əliyev və Mehriban Əliyev və İlham Əliyev bizim düşmənimizdir. Qoca diktator. İllərdə hakimiyyətə gələndən, hakimiyyəti ələ alandan 2000 Efri bəyənin paylaşın dəyələmədə. Paylaş. Və onun yazdığı kimi də thank you for coming and see you next time. It's our common
Thank you so much. So next time. İdare edin. See you. Hayat yoldaşına Mehriban Aliyev'in. Ben bunlara artık söylemek istemiyorum. Yani ki senzüreden artık kenar sözler işletmek istemiyorum. Sadece olarak ben onu diyorum ki Allah bu hakimiyete nelerdir. Çünkü Azerbaycan halkını bu insanlar nelerdir. Azerbaycan halkı iddialarında eziyet. Kimlere göre bir grup kurdur insanlara göre. Burada bu Heydar Aliyev'in şekli var. Adını yazmışız. Utsa Amo. Niye göre? Çünkü ona göre ki bunlarda bu indiki hakimiyette olan yani şahsler, ülkeni idare eden hansı ki ben o vesvede oturan insana diyorum. Buna Heydar Aliyev'e onlar uçak omur gibi bakırlar. Çünkü Heydar Aliyev olmasaydı onlar indi hal hazırda, indiki halda Azerbaycan'da o hakimiyette oturup Azerbaycan halkının taliyeni oynamazdı. Ona göre onlar Heydar Aliyev'e uzak olan kimde. Çünkü istedikleri kimse ülkeni idare edilir. İstediği insanları hapis edilir. İstediği insanlarla nece istediler, ele de rehber edilir. Ben burada Azerbaycan halkına seslenirim. Gözal halkı. Ben yine de kimimiz bizim birdir. Ben de bilirim ki çoklarınız biz buradaki insanlar var topaçı olarak. Onlar kim düşünürsünüz? Bizim azatlığımız, azatlığa giden yolumuz birdi, bir olmaktı. Birleşin milletim, kaldır, gözal kaldır, birleşin. Böyle tek tek çıksa, 3-4 nefer, 10 nefer, 20 nefer çıksa, tabii ki İlham Aliyev'in hakimiyet ondadır. Sistem ona elde. İstediği gibi bu 5 nefer, 10 neferi hepsi edebilecek. Ama milyonlarla biz atışsak bu sözlere. Vallahi onlar bizim karşımızda baş eğecekler. Ölkenin biz 2 günün içinde, 2 gündür sonra, 1 gün içinde ülke bizim olacak. Ve ondan sonra istediğiniz insanı təyin edin, ölkeni gözel idare etsin. Bizler gözel yaşamağa layıkız. Sürünmeye yok. Ne kadar bu aile var, bu hakimiyet var, bizler sürüneceğiz. Sözü ben size deyirəm. Eğer istemiyorsunuz sürünmeyi, eğer istemiyorsunuz Azerbaycan geleceği, ya bir sükunda olsun. Ya insanlar istiyorsunuz tabii ki nevelerimiz ve kızlarımız gözler yaşasın. Ben de istiyorum. Ben niye göre kalkıp gelmişim Avrupa'ya? Buradan öz hakkımı talep edelim. Niye göre Azerbaycan'da ben öz hakkımı talep paylaşın, edelim? Beğenin, çünkü paylaşın. Çünkü diyorum ki Azerbaycan'da indi hava hazırda. Kim danıştı? Hemen adam en azı 7-8-9 ve hepsi yaşadı. Buradaki insanlar hamur, gösterdiler, hayır şeyler. Operatörler, gösterdiler. Buradan hamsi gelin. Bu insanlar ham, beli. Azad insanlardır, azad yaşamasıdır, azad ölmek istiyor. Azad ölmek istemiyor yaptıklar. Azerbaycan indi bizim hansı dövrü? Roma İmperiyası dövründeki insanlar kim yaşıyorlar? Kuldarlık dövründe, kuldarlık. Esin kuldarlık bizim de demektir. Yani bilir, kul kim yaşıyor, kul kim de ölürler. Ancak 1 milyon adam Azerbaycan'da zengin yaşayıp ve onlar da ölçünü idare edirler. Kalanları 10 milyon, 11 milyon pis gündedir. Niye göre? Çünkü bu hakimiyet ne de istiyor, öyle de ülkeni idare ediyor. Ne kadar bizim millet, bizim halk ayağa kalkmış. Böyle diyeyim de, bunlar bizim ülkeni istediği gibi idare edecek. İnsanlar da istediği hükümler de defter edecekler. Bizim bir yolumuz var, birleşip ayağa kalkmak. Milyonlarla köküşme, milyonlarla küsülere köküşme, hepsini yemeyecek. Muharebe olduğu köküşmüş bir hamdız kabağa. Bilirim çünkü... Biz korkak millet değil. Dövüş bizim alnımıza yaz. Bizim kanımızda da dövüşmüyor. Esirler boyu dövüşmüş. Esirler boyu. Ama kimin uğrunda? İlham Aliyev'in oyunları uğrunda. Aysa kimin uğrunda getirdiler dövüşü? İlham Aliyev'in oyunları uğrunda. İndiyse ben size ki öz hakkımızı, öz azatlığımızı için dövüşün. Dövüşmeli size. Bunlar nedir? Kanla gelip ha hakimde. Kanla da getirmeli. Bunun başka yolu yok. O cümle bizim ziyalı insanlarımız özgürler bunlar. O cümle yığıldılar bir tane böyle helikopter yani bir pilota da apattılar. Ağdam bölgesinde vurdular, patlattılar. Kimler vardı? Tofik Melli.
bizim prokuror. İsmet Qayıbov. İsmet Qayıbov. Osman Bey. Osman Mirzayev. Jurnalist. Bəli, bəli. Azərbaycan qaymaqlarını bunlar yedilər. Bəli. Hansı ki, indi onlar olsaydılar, bunlar hakimiyyətdə. O insanlar həyatda olsaydı, bunlar hakimiyyətdə olmayacaqlar. O insanlar da həyatda olsaydı, Azərbaycanı idarə etsəydilər, Azərbaycan kültürsəyinizdə yaşayır. Bizlər bunu nə keçirik öz ölkəmizdə? Azad sözü öz haqqını elə edə bilər. Amma indi elə bilər, onların üzündən gəlmişəm bura. Sveçrədən mən deyəm, öz haqqımı tələb edir. BMT'nin qabağında, bəli, BMT'nin qabağında. Birləşmiş Millətlər Təşkilatının qabağında deyilmişik. Bəlkə bunlar da bizim seçimizə işləyir. Seçimizə səsləyir. Eşidəcəklər, əlbəttə eşidəcəklər. Diktatura rejimi. Mən çox danışmaq istəmirəm. Azərbaycan xalqı, gözümüzü xalqı inşallah hər şey yaxşı olur. Kim çıxış eləmək istəyir? Baxın, bir şey göstərim. Deməli, burada Kolumbiyadan olan insanlar var. Kolumbiyada da hansısa bir rejimdir. İnsanlara qarşı zülm edirlər və 5-6 nəfər insan öz ölkəsindəki zülmə susmurlar. Baxın, görürsünüz. Azadlıq hər yerdə azadlıqdır. Azadlığı istəmək. Bir dənə söz var, deyir. Bir gün azadlıq tələb etmək 60 il ibadətə bərabərdir. Bunu Peyğəmbərimiz belə deyibdir. Bir günü azadlıq 60 il ibadət etməkdən üstündür. Sokar terror təşkilatı buradadır dəyərli insanlar. Sokar terror təşkilatı. Sokar terror təşkilatıdır. Bunu unutmayın. Bunu unutmayın. Və İlham Əliyev. İlham Əliyev deyir ki, diktator Əliyev sürük tretin. Yəni istifa ver İlham Əliyev. İstifa ver. Əgər istifa verməsən, səni bəlalı. Və bu da bizim müqəddəs, şanlı, üç rəngli bayrağımız. Hər zaman bizim yanımızdadır. Bizə vətən xaini deyənlər, bizə nə bilim, hardan maliyyələşir deyənlər, qoy görsünlər ki, vətən xaini belə olmur. Hər zaman bayrağımız bizim başımızın üstündə. Görürsünüz, bizə vətən xaini deyənlər. Sayımız az olsa da bugün gəlmişik hara? Dünyanın ən möhtəbər təşkilatı sayılan United Nations, Birləşmiş Millətlər Təşkilatının öndəyi və bu. Bəli, biz müharibə istəmirik, biz sülh istəyirik, biz demokratiya istəyirik. Bunu çağırış eləyirəm elə Birləşmiş Millətlərə, United Nations-a. We want democracy, we want peace and freedom. We want just one. Democracy and freedom in Azerbaijan. Görürsünüz. Bir daha deyirəm, turistlər falan, baxın, nə qədər insanlar gəlirlər, görürlər, şəkillər çəkdirirlər. Bax, gəlirlər bura. Məsələn, gözləri sataşır nəyə? Gəlirlər ailə və mənim, görürsünüz, Avropada blogerlərə qarşı hücumlar oldu. Döyülənlər, bıçaqlananlar, güllənənlər, terora məruz qalanlar. Onlar da buradayıq. Və Amon, Uca Amon, Elşad Məmmədovun başlatdığı, həqiqətən dəstək verirəm. Yeri gəlmişdən Elşad Məmmədovu salamlayıram buradan. Gözəl bir aksiya, Uca Amon. Bəli, Azərbaycanda bugün bu Gorbaçovun heykəlləri, elə bir ki, biz bura Hindistandır. Hər yerdə bu Gorbaçovun heykəlləri var. Başa düşmədim. Ölkəni quran şəxs qalıb bir qıraqda, Rəsulzadə. Bütün bunun heykəllərini doldurublar. Bizim ölkə başı bütpərəst bir ölkəyik, biz nəyik bir qardaş? Hər yerdə bunun heykəllərini gətirib doldurublar. Vətən xainləri, satqınları bugün gətirib heykəllərini ucaldırlar, ə kişi. Ə belə bir şeymi olar, ə? Ə bu heykəllər bir gün hamısı ayaqlar altına atılacaq. Bu heykəllərin üstündə çiş olacaq, çiş. İşənəcək bu. Vətən xainlərinin heykəlləri, ə kişi, uca Amun. Buna bax, o Amun Hotepdən betor olub, ə? Amun Hotepdən betor olub bugün. Bu Gorbaçovun elə şəhəri var, bir şəhərdə 2-3 dənə heykəli var. Bunları vızqırt eləyin, get, dağıdın, yıxın bu heykəllərə. Kimə lazımdır, hə? Biz müsülman ölkəsiyyək ki, ölkəmizə heykəllər basıb. Daşlar, bütlər basıbdır. Amon kimi, Amonun heykəlləri kimi. Müsülman ölkəsi, deyək biz. Nəsə, dəyərli vətənlər, baxın, bir daha göstərəm. Burası bir daha təşəkkür edirəm, biz gəldik, siyasi mazirlər. Sözümüzü dedik,
sözümüzü çatdırdıq. Dünyanın ən möhtəşəm təşkilatı Birləşmiş Millətlər təşkilatının önündən sizlərə salamlayıram. Efri bəyənin, paylaşın. Efri paylaşın. Gəldik bugün biz sözümüzü dedik. Eşq olsun Azərbaycan xalqı, yaşasın demokratiya, yaşasın sülh, yaşasın insan azadlıqları. Efri bəyənin, paylaşın. Sağ olun.